Sumqayıtda hovuza tullanan kişi öldü. Hadisə Neptun istirahət mərkəzində baş verib. 35 yaşlı Elşad Füzulioğlu Rəsulov hovuza tullanarkən boynu qırılıb. O, hadisə yerindəcə ölüb. Fakt araşdırılır. Gömrük xidməti general-mayoru İsmail Ələkbərov vəfat edib. O, ötən gün uzun sürən xəstəlikdən dünyasını dəyişib. Qeyd edək ki, General Dövlət Gömrük Komitəsinin Baş Gömrük Mühafizə Xidmətinin rəisi vəzifəsində çalışıb. O, 2022-ci ilin iyul ayında DGK sədri Gömrük Xidməti General-Leytinantı Şahin Bağırovun imzaladığı əmrə əsasən təqaüdə göndərilib.